Qaradalı qərar qanunsuzdur. Həm konstitusiyaya ziddi, həm də sərbəst toplaşma azadlığı haqqında qanuna ziddi. Bu qərarla faktiki Azərbaycan vətəndaşlarının indiyə qədər yeganə toplaşma imkanı ki var idi məhsul stadionunda, onu da ləğv etdilər. Yəni açıq-aşkar artıq elan elədilər ki, konstitusiyada sərbəst toplaşma azadlığı formaldır. Sərbəst toplaşma azadlığı haqqında qanun da formaldır. Birinci bunu vurğulamaq istəyirəm. İkincisi, bu qərar Bakı Baş Polis İdarəsinin diktəsi ilə qəbul edildi. Yəni ölkəmizin polis dövləti olması bir mənalı şəkildə təsdiqini tapdı. Görürsünüz ki, Bakı Şəhər İcra Hakimiyyətindən xeyli qabaq Bakı Baş Polis İdarəsi elan etmişdi ki, o vəsadət qaldıracaq ki, növbəti mitingə imkan verilməsin. Üçüncüsü, bu qərar Azərbaycan hakimiyyətinin xalqdan, müxalifətdən qorxduğunun etirafı oldu. Azərbaycan hakimiyyətinin xalqla üz-üzə qaldığının etirafı oldu. İndiyə qədər ki, belə təbliğat aparırdılar, o cümlədən İlham Əliyev danışırdı həmin o beynəlxalq təşkilatların təmsilçilərinə ki, bəs biz müxalifətə yer veririk, amma onlar adam toplaya bilmirlər ora. Bəzən hətta deyirdi ki, 800 nəfər, 1000 nəfər adam gəlir onların mitinglərinə. İndi artıq onu da demək imkanından məhrum oldular və artıq Azərbaycan xalqı hökumətdən razıdır, Azərbaycanda müxalifət yoxdur, Azərbaycan müxalifəti pərakəndədir kimi söhbətlərə də son qoyuldu. Ən əsası, Azərbaycan xalqının öz gücünə əminliyi yarandı. Çünki 19 yanvarda nümayiş etdirilmiş xalq iradəsi hökuməti elə qorxutdu ki, hətta qapalı stadionda da mitingə risk eləmədi. Deməli, Azərbaycan xalqı gördü ki, o sadəcə bir yüngülbari tərpənib və hökuməti qorxuya salıb. İndi görün, o düz əməlli tərpənsə, meydanlara 50 min, 100 min gəlsə, hansı vəziyyət yaranır. Ona görə də hesab edirəm ki, 19 yanvardan sonra yaranmış yeni dönəm, yeni bir proses davam edəcək. Artıq hökumətin, rejimin küncə sıxışdırıldığı, xalqın, onun təmsilçisi olan müxalifətin hökumətə xalq iradəsini diktə eləməyə başladığı bir dövr başlanır. Və hesab eləmirəm ki, hökumət bunu durdura biləcək. Biz əlbəttə istəyirik ki, ilk növbədə razılaşdırılmış mitinglərə yenidən nail olaq. Görün, neçə vaxt idi, bu imkan yox idi. Biz nail olduq 19 yanvarda, nə qədər böyük cəmiyyətdə ruhlanma yarandı. İndi biz inanırıq ki, biz növbəti razılaşdırılmış mitingə nail olsaq, orada artıq 20-25 min yox, 40-50 min adam iştirak edəcək və Azərbaycanda demokratik proses tamam başqa bir mərhələyə keçəcək. Ona görə də bizim hədəfimiz razılaşdırılmış mitingə nail olmaqdır. Bundan ötürü nə edəcəyik? Yenidən müraciətlər edəcəyik və beynəlxalq birliyi bu prosesə müdaxiləyə çağıracaq. Mən elə bu həftənin ərzində Azərbaycandakı aparıcı qərb ölkələrinin səfirləri ilə görüşmüşəm və onlara təklif etmişəm ki, onlar da bu məsələ ilə məşğul olsunlar. Çünki Azərbaycanda dinc mitinglərə şəraitin yaradılması hökumətin yalnız xalq qarşısında öhdəliyi deyil, həm də beynəlxalq birlik qarşısında öhdəliyidir. Ona görə də biz deməli bütün beynəlxalq təzyiqlərdən də istifadə edəcəyik, hüquqi rıçaqlardan da istifadə edəcəyik, çalışacaq ki, buna nail olaq. Mən inanıram ki, mitinglərin tam qapanması böyük beynəlxalq təzyiqə gətirib çıxarılacaq hökumətə və hökumət məcbur olub geri çəkiləcək. Biz həm regionlarda mitinglərin keçirilməsi ilə bağlı müraciətlər eləyəcəyik, həm Bakı şəhərində, o cümlədən mərkəz meydanlarda mitinglərin keçirilməsi ilə bağlı müraciətlər eləyəcəyik. Yox, bunlar nəticə verməsə, bizim razılaşdırılmamış mitinglər keçirmək təcrübəmiz də var. Biz nəinki 90-cı illərdə, 2000-ci illərin əvvəllərində, 2011, 2012, 2013-cü illərdə şəhərin mərkəzində çoxsaylı razılaşdırılmamış aksiyalar keçirmişik. Biz o aksiyaların nəticəsində əslində məhsul stadionunda mitinglərə yer almışdıq. İndi bir çoxları unudublar. Biz məhz 2005-ci ilin mayında şəhərin mərkəzində aksiyadan sonra Qələbə meydanında yer aldıq. Deməli, uzun müddətli fasilədən sonra. 2011-2012-ci illərdə isə o vaxta qədər 20-ci sahədə yalnız yer verirdilər bizə. Deməli, biz şəhərin mərkəzinə, hər halda mərkəzə yaxın bir yerə, İnşaatçılar metrosunun yanına 2011-2012-ci illərdə Targovuda keçirdiyimiz çoxsaylı aksiyalardan sonra nail olduq. Hökumət bizi məcbur eləsə, başqa çıxış yolumuz qalmasa, biz əlbəttə razılaşdırılmamış aksiyaları da müzakirə eləyəcəyik. Və mən hesab edirəm ki, hökumət sərbəst toplaşma azadlığını tamamilə qapatsa, artıq təkcə müxalifət yox, ayrı-ayrı sosial qruplar, ayrı-ayrı regionlar başqa çarələr axtaracaqlar. Yəni, 21-ci əsrdə Avropa Şurasına üzv olan bir ölkədə sərbəst toplaşma azadlığını tam olaraq qapatmaq mümkün deyil. Bunu hökumət anlamalıdır. Ona görə də əgər
o pəncərə qapansa, deməli, həm bizim tərəfimizdən razılaşdırılmamış aksiyalar gündəmə gələcək. Həm də mən inanıram ki, həm ayrı-ayrı regionlarda, həm də ayrı-ayrı qruplar tərəfindən müxtəlif razılaşdırılmamış aksiyalar gündəmə gələcək. Açığı, dünənə qədər mən də bu fikirdə idim və dünən canlı yayımda Azadlıq qəzetinin YouTube və Facebook səhifəsində müraciət elədim ki, məqsədləri odur ki, son gündə bizə razılıq versinlər, bizi hazırlıqsız yaxalasınlar, ona görə də müraciət elədim ki, mitingə hazırlaşın. Elə də eləmək istəyirdilər. Yoxsa bu yoxu elə həftənin əvvəlində deyərdilər. Yoxu həmişə tez deyirlər bunlar. Amma niyə son gün yox dedilər? Çünki əvvəl fikirləşirdilər ki, digər üsullarla mitingin kütləvliyinin qarşısını alacaqlar. Çox saylı telefon zəngləri o effekti vermədi. Adamlarımız qorxmadılar. Əla. Deməli, bu psixoloji bariyeri də azərbaycanlılar aşdılar. Minlərlə insana polis zəng elədi, amma əksəriyyəti çox sərt cavab aldı. Deməli, bu polis zənglərinin. Gördülər ki, bu ümidləri özünü doğrultmadı. Xalq cəbhəsinin 24, Müsavat Partiyasının 2 funksionerini həbs elədilər. Bir nəfər də Milli Şura təəssüb keçini. 27 nəfər inzibati qaydada həbs olunub. Faktiki Xalq cəbhəsinin bütün rəhbər qurumlarında yetərsay həbsxanadadır. Amma gördülər ki, millət özü başlayıb artıq təşəbbüsü götürməyə özlərinə. Yəni, bunlar monitoring etdilər, sosial şəbəkələri, əhalinin əhval ruhiyyəsini, ovqatını gördülər ki, hətta miting ovqatı o qədər güclüdür ki, bircə günün ərzində biz 19 yanvardan daha böyük miting keçirə biləcəyik. Açıq onlar bizi sıxırdılar ki, bəlkə biz narahat olaq ki, bir günə uğurlu miting eləmək olmaz, biz özümüz dözməyib, bəlkə biz imtina eləyək. Çünki qanunu pozurlar, qanun deyir ki, azı 3 iş günü mitingə qalmış, yəni ikinci gün bizə cavab verilməlidir. Amma ikinci gün cavab verilmədi, üçüncü gün cavab verilmədi, dördüncü gün axşamı. Deməli, bizim bircə iş günümüz qalıb. Qanunu bu şəkildə pozublar. Və bunlar fikirləşirdilər ki, bu yollarla ya mitingin kütləvliyinin qarşısını alacaqlar, zəif miting olacaq, ya da təşkilatçılar risk eləməyəcəklər ki, bir günə uğurlu miting olmaz, biz özümüz deyəcəyik ki, daha bu icazə verməmək deməkdir. Bizim vaxtımıza cəmi bircə gün qalıb, biz bir günə miting eləyə bilmərik. Amma biz onu demədik. Çünki xalqımızla təmasdaydıq, bizim bütün yerli şöbələr hamısı deməli, əhali ilə təmasdaydı. Sosial şəbəkələr vasitəsilə biz xəbər durduq insanların ovqatından. Elə hökumət də bunu görürdü. Hökumət o mesajı aldı ki, xalqımızın miting, etiraz etmək istəyi o qədər güclüdür ki, hətta bircə günün ərzində olduqca izdihamlı miting təşkil oluna bilər. Ona görə də ən sonda maskanı çıxartdılar, boyunlarına aldılar ki, polis dövlətidirlər, boyunlarına aldılar ki, xalqdan və müxalifətdən qorxurlar, boyunlarına aldılar ki, hakimiyyətdə yalnız polis dəyənəyinin hesabına vardılar. Bizim, deməli, müxalifətin maksimum geniş çevrələr ilə əməkdaşlığa, işbirliyinə nail olmaq siyasətimiz dəyişməmiş qalır. Biz hesab edirik ki, bu doğru yoldur. Ölkədə iki qütüblü siyasi sistem formalaşmalıdır. Dəyişim istəyən bütün qüvvələr o ideoloji mövqelərindən asılı olmayaraq, başqa fərqlilərindən asılı olmayaraq, dəyişim üçün böyük xalq hərəkatı olmalıdır. Və biz bütün real müxalifət qüvvələri ilə əməkdaşlıq axtaracaq. Təbii, indi biz istəsək də kimsə israrlı şəkildə bu əməkdaşlıqdan yayınacaqsa, orada artıq bizim eləyəcəyimiz çox şey qalmır. Amma biz bundan sonra da maraqlıyıq. Bir, müxalifət daxili intriqalar olmasın bundan sonra da. Harada mümkündürsə müxalifətin daha geniş çevrələrinin uzlaşması olsun və hətta hansısa bir təşkilatla birləşmək olmursa da mübarizə meydanında birləşək. Necə 19 yanvarda çox fərqli siyasi qüvvələrin təmsilçiləri Milli Şuranın təşkil elədiyi mitingin tribunasındaydılar. Bu bizim görmək istədiyimiz, gələcəkdə də görmək istədiyimiz vəziyyətdir. Yəni bizim tərəfimizdən müxalifətin inteqrasiyası, bircə mübarizəsi istiqamətində səylər davam edəcək. İki qütüblü siyasi sistem o zaman yaranmış ki, qabağa düşmüş böyük bir koalisiya əgər o situasiyanı yaradırsa, digərləri o koalisiyaya dəstək verməlidirlər. Biz indi hər partiya növbə ilə bu həftə bir partiya miting eləyəcək, sonra o bir həftə başqa partiya miting eləyəcək, ondan biz nəyə nail olaraq ki? Bu əslində uğura aparan yol deyil. İndi bizim o vaxtımızı ki, partiyalar arası yarış eləyək, hər bir partiyanın ayrıca mitingi olsun. Milli Şura geniş bir koalisiyadır. İndi Milli Şurada xalq cəbhəsini görürlər əsasən, amma tək elə deyil. Müsəlman Birliyi Hərəkatı, sədri Talib Bağırzadə və ətrafı Milli Şurada təmsil olunur. Müsavat Partiyasının üzvlərindən təmsil olanlar var.
KHCP-nin üzvlərindən təmsil olanlar var, dindarlardan təmsil olanlar var, nidaçılardan təmsil olanlar var, çoxsaylı müstəqil ziyalılar, vətəndaş cəmiyyətləri, təmsilçiləri təmsil olunur və indiyə qədər də bütün böyük mitinqləri son illərdə, son 5 ildə Milli Şura keçirdik. Ona görə də indi biz təzədən parçalanmağa və xırdalanmağa doğru getməli deyirik. İndi böyüməyə doğru getməliyik biz. Böyüməyə, iki qütüblü siyasi sistemi möhkəmləndirməyə getməliyik. Yoxsa ki, bugün deməli, yeni qurulmuş bir partiya siftəsini eləmək istəyir, o özünü yoxlasın. Birisi gün başqası birisinin özünü təsdiq eləmək fikrinə düşdü. Bu bizi xilas edərmi? Biz hamı üçün açığıq. Biz o keçirdiyimiz mitinglərdə hamını görmək istəyirik. Özümüz üçün hansısa əlahiddə hüquqlar tələb eləmirik. Məsələn, fikir verdiniz, Xalq Cəbhəsinin indi bu mitingin keçirilməsində rolu biraz artıq idi və 24 partiya funksionerinin həbsdə olması elə bu deməkdir. Amma Xalq Cəbhəsindən də bir nəfər çıxış edirdi, bizim dəvət elədiyimiz digər müxalifət partiyalarından da bir nəfər çıxış edirdi. Yəni, biz özümüz üçün hansısa əlahiddə bir hüquqlar istəmirik. Amma hamı bir yerdə olub, Milli Şuranın, bu böyük koalisiyanın onsuz da keçirdiyi kütləvi mitingləri daha kütləvi eləməliyik. Nəinki, xırdalanmaq yolu tutmaq. Bütün mitinglərimizin hamısında, axırıncı mitingimizə daxil olmaqla, Milli Şuranın o mitingi yoxdur ki, şəxsən mən Qarabağdan danışmayayım. Qarabağ bizim ən böyük problemimiz olaraq qalır, düşmən tapdağındadır. Amma biz hər dəfə müxtəlif kontekstlərdə bunu danışırıq. Bu, biz təkcə Qarabağdan danışmırıq. Biz Qarabağ əlillərinə münasibətdən danışırıq, biz orduya olan münasibətdən danışırıq, biz şəhid ailələrinə olan münasibətdən danışırıq, biz orduya ayrılan pulların oğurlanmasından danışırıq, biz İlham Əliyevin apardığı təslimçi siyasətdən danışırıq, biz Qarabağ üçün yaranan təhlükədən danışırıq və onu da izah edirik ki, əslində Azərbaycanda demokratiya uğrunda mübarizə, həm də Qarabağ uğrunda mübarizədir. Bir dənə miting yoxdur ki, mən bu barədə danışmıyorum. Ölkə əhalisi boğaza yığılıb, ölkə əhalisi dəyişim istəyir. Mehman Hüseynov əlbəttə onun başına gətirilənlər bizim o, belə deyək, səbir kasamızı daşdırdı, bizi o mühüm qərarlar verməyə sövq elədi. Amma ölkənin problemləri hamısı qalıb ki, siyasi məhbuslar, elə 150 nəfər Mehman Hüseynov var da həbsxanada. Onlar Mehman Hüseynovdan nə artıq, nə əskik deyirlər. Ona görə də onların taleyi var, bir. İkincisi də ki, onlardan da sonra, hətta onlar hamısı azadlığa çıxsa, bəs bir millət üçün ədalət, demokratik seçki, özünün xalq hakimiyyətini qurmaq həll olunmadıqca o millət necə rahatlayar ki, yaxşı, bu gənc bloger azadlığa çıxdı, artıq biz gedib yataq. Mümkün deyil bu. Və bu yaradılan təbliğatın saxtalığını belə bir faktla ortaya qoydu ki, Mehman Hüseynov məsələsi cüya həll olunandan sonra bəs niyə hökumət qorxdu mitingdən? Əgər doğrudan da hökumət belə hesab eləsəydi ki, Mehman Hüseynov faktoru yeganə faktordur ki, həm müxalifəti bir araya gətirir, həm milləti bu şəkildə coşdurur, o zaman əslində Mehman Hüseynov məsələsində geri çəkilmişdilər, minlərlə, bəlkə 10 minlərlə insana zəng edib qorxulmuşdular. İndiyə qədər olmayacaq qədər çox adamı polis idarələrinə aparıb saxlamışdılar və inzibati həbs vermişdilər. Yəni, qorxutma əməliyyatı da indiyə qədər olduğundan ən çox idi bu dəfə 26 yanvarda. Və Mehmanla da bağlı argumenti o birilərinin təbirincə desək, müxalifətin əlindən hökumət almışdı. Bəs niyə qorxdular 26 yanvarda mitingə razılıq verməyə? Çünki hökumət də bilir, bunu hər kəs də bilməlidir ki, meydanlara çıxan insanlarımız mehmanı da çox istəyir, siyasi məhbusları da çox istəyir, amma ən çox Azərbaycanda ədalət istəyir. Azərbaycanda azadlıqların olmağını istəyir. Azərbaycanda xalq hakimiyyətinin qurulmağını istəyir. Bu zülümkarlardan xilas olmaq istəyir. Ona görə də mübarizə yalnız artan xətinə gedəcək. Heç kim ümid eləməsin ki, mehmanla bağlı məsələ həll olunub, artıq xalq təzədən getdi yatmağa, elə söhbət yoxdur. Azərbaycan xalqı ciddi şəkildə ölkədə dəyişmə nail olmağa köklənib və mən inanıram ki, Azərbaycanda böyük dəyişim çox da uzaqda deyil. Bu və digər maraqlı videoları izləmək üçün YouTube kanalımıza abunə olun.